Bugün Beynəlxalq Mətbuat Mərkəzində Fensing İdman Klubunun əmlakının əllərindən alınması ilə bağlı konferans keçirilib. Konferansda İdman Klubunun sədri Asif Məlikov, hüquqşünas Nicat Gözəlov və media nümayəndələri iştirak edir. Bildirildi ki, Dürdanə Əliyeva adından etibarnamə ilə Rüstəm Xankişiyevin adına Maqsud Əlzadə küçəsi 29 saylı ünvanda yerləşən mülkiyyət özünküləşdirilmişdir. Daha ətraflı video reportajda. Ölünün adından nümayəndəsinin yazdığı bir ərizə ilə məhkəmə həmin qətnaməni ləğv edir və yeni qətnamə çıxardır. Sübutlar təqdim olunur ki, bu axı ölünün adından necə biri gəlir və görürsən ki, vəzi. Sonra həmin o ölünün etibarnaməsindən istifadə etməklə əmlak başqasının adına özgəninkiləşdirilir. Bu sənədlər təqdim olunur məhkəmələrə. Ali məhkəmə 3 dəfə bu idman klubunun xeyrinə qərarlar qəbul edib, apellyasiyanın qətnamələrini ləğv edib geri qaytarır. 3 dəfə. Təzədən apellyasiya məhkəməsi yenə bu idman klubunun əleyhinə qərarlar qəbul edir. Sonra axırda Ali məhkəmə nəhayət ki bir dəfə apellyasiya məhkəməsi, Bakı apellyasiya məhkəməsi nəhayət ki bir dəfə qərar qəbul edir idman klubunun xeyrinə ki, ən azından onların o mülkiyyətdə pay hüquqları toxunulmasın. O hissəsini də yenə ləğv edib geri qaytarırlar ki, yox bu hissəsində. Yəni belə deyək ki, ardıcıl formada nəzarət etməklə bütün bu əmlak əldən alınır. Kimin və əmlak kimlər tərəfindən əldə alınır? Prosessual qanunvericiliyin tələblərinə bağlı çox bəlkə də müəyyən məsələlərə toxunsam yaxşıdır. Məsələn, iddianın predmeti deyilən bir anlayış var da və iddianın əsası deyilən bir anlayış var. Apellyasiya məhkəməsində iddianın predmetini dəyişmək olmaz. Əsasını dəyişə bilərsən və rəhmətə yetmiş hakimlərdən birinin o işə baxan dövründə apellyasiya məhkəməsində götürürlər ki, iddianın artıq ölü adamla bilat birinci alıcılardan getmir də, adamlardan söhbət getmir. Ölü ilə, indiki bugün dünyasını dəyişmiş şəxslə həmin dövrdə cəza çəkmə müəssisəsində cəza çəkən şəxsin arasında müqavilə bağlanmış sayılsın. Yəni bilirsiniz, hüquqşünas olmaq lazım deyil bu məsələlərin məntiqinə varmaqdan ötürü və bu problemin kötüyünü görməkdən ötürü. Sadəcə olaraq bizdə cəmiyyətdə belə formalaşan bu şeylər var. Dekabrın üçündə bilirsiniz ki, Beynəlxalq Əlillər günü idi. Onunla bağlı dövlətin nə qədər tədbirləri var idi. Dövlət başçıları bu tədbirlərə nə qədər qatılırdılar, nə qədər işlər görürdülər. Amma nəticədə baxırsan ki, eyni məsələ ilə bağlı müraciət olunanda müvafiq orqanlarda, o cümlədən də elə Bakı Apellyasiya Məhkəməsində konkret olaraq bu məsələyə münasibətdə bir acınacaqlı bir durum yaradıblar və çox qorxulu bir durum yaradıblar. Biz təzədən əlbəttə ki, həmin qətnamədən yenə kassasiya şikayəti vermişik. Amma məsələnin mahiyyətində, yəni bu qədər həyasızlığın qarşısında sözümüzü kimə deməliyik ki biz? Və həni Azərbaycanın media qurumları, hansılar ki, əlillərin gələcəkdə istifadə edə biləcəyi, özə paralimpiyacı, bunlar paralimpiyacıdırlar. Bunlar Azərbaycanı təmsil edirlər, qılınca oynatma üzrə bunların gördükləri çoxlu işlər var. Amma kimdir onu işıqlandıran? İşıqlandırmaq lazım idi ki, bu insanların başına bu oyunların açılması nədir? Qanunun istədiyin formada təfsir edir, biri istədiyi formada yazır və s. Siz təsəvvür edin ki, 97-ci ildə cəza çəkmə müəssisəsində olan bir insan güya tapşırıq verir ki, filan gedin evi mənim adıma sənədləşdirin, güya. Ölmüş adamın adından güya müqavilə tərtib olunur. Baxırsan ki, ağ kağızdır, üstündə maşınkada yazıblar və s. Onu presizdə var, iş materiallarında da var. Və sorğu verir ki, filan notariat kontorunda belə bir müqavilə olub, yazırlar ki, bizdə belə bir müqavilə olmayıb. Filan notariat kontorunda belə bir adamların arasında qeydiyyatda var mı nəsə? Deyirlər ki, həmin nömrə ki, siz bizə göndərirsiniz müqavilədəki nömrəni. O nömrə kənar, ümumiyyətlə kənar bir adamların arasında, başqa bir tarixdə, başqa bir evə, torpağa dair alqı-satqı müqaviləsidir. Bu nə deməkdir? Deməli, müqavilə yoxdur da, mövcud deyil. Mövcud olmayan müqaviləni də bizim məhkəmə götürür, yazır ki, bu müqavilə bağlanmış hesab edilsin. Əgər söhbət bağlanmış hesab edilmədən gedirsə, bu məsələnin qarşısını da məhkəmə almalıdır. Əgər biz ədalətdən danışırıqsa,
ədalətin də həyata keçirilməsi orqanı olan məhkəmədir. İndiki halda da bu problemlər o qədər dərinləşib ki, artıq İdman Klubunun İctimai Birliyinin sədri də xahiş elədi ki, bu məsələni bir cəmiyyətə, ictimaiyyətə çatdıraq. Ona görə də mən onun həm faktiki hallarını, həm də hüquqi hissəsini, əsaslandırma hissəsini sizə ona görə çatdırıram ki, bu barədə məlumatınız olsun. Və ümid edirəm, hər bir halda, yenə deyirəm, artıq bu məsələdə artıq o qədər belə bədbinlik yaranıb ki, bu məsələdə. Çünki 5 il, 6 il ərzində bir məhkəmədə Ali Məhkəmə yenə deyirəm, 3 dəfə ləğv edib geri qaytarır, 4-cü dəfə artıq əvvəllər 3 dəfə baxmış Ali Məhkəmənin güya görmədiyi hansısa bir fikir yönəldi. Dərhal da apellyasiya onu 4-cü dəfə bu klubun əleyhinə olan bir qətnaməni çıxarır. İndi burada sənədlər var. Məsələn, sənədlər Ədliyyə Nazirliyinin arxivinə verilən sorğular. Müvafiq orqanlara verilən sorğular. Hamısında da göstərilir ki, həm vəkil sorğusuna, həm məhkəmə sorğusuna, həm də vətəndaşın öz sorğusuna, hamısında göstərilir ki, bu sənədlər, ümumiyyətlə bu müqavilə Azərbaycan Respublikasının ədliyyə sistemində, arxivində və heç bir notariusun arxivində mövcud deyil. Ümumiyyətlə belə bir müqavilə mövcud deyil. Arxasınca bir qəbz çıxardılar ortalığa ki, güya ölən adam deyirdi ki, mən razıyam ki, bu sizə verilsin. O güya türmədə olan adama, cəza çəkmə müəssisəsində. Güya verilsin sözünü deyir, bilirsiniz də imzanın təsdiqi anlayışı var, notariusda imzanın təsdiqi. Sorğu göndərir notariusa ki, sizdə bu tarixdə bu filan kəsin bu imzası təsdiq olunubmu? Notarius yazır ki, bizdə ümumiyyətlə bu adamın imzasının təsdiqi ilə bağlı qeyd yoxdur. Növbəti saxta möhür, növbəti saxta qeyd. Və hər dəfə bunu yenə də qabardırsan, deyirsən ki, olmayan şeyi nəyini müzakirə edirsiniz ki? Əliyev Təhmasiyev ailəsindən qalan əmlakdır, bağışlayıb bu Fensiq İdman Klubuna. Ailəsindən qalan əmlakı bağışlamasını ortadan, aradan qaldırmaqdan ötürü Əliyev Təhmasiyevin də həmin sahəyə olan hüququnu yenə məhkəmə itirir. Ki, yox, onun hüququ yoxdur. Amma onun adından saxta müqavilə düzəldəndə yoldaşının adından. Yoldaşı artıq bir ildir dünyasını dəyişib, bu dünyada yoxdur. Siz də bilirsiniz ki, şəxs vəfat etdikdən sonra onun hər hansı bir kəsə verdiyi etibarnamə dərhal qüvvədən düşür, yəni öldüyü andan. Ona görə də indiki halda bütün bu saxtalığın qabağında birinci növbədə ədalətin bərpasına, bərqərar olmasına, ikinci növbədə bu bizim uşaqlarımızın həyatı, hər şey bunları nəyə bağlıdır? Bunlar idmandan başqa bunların həyatda görə biləcəkləri, yaşaya biləcəyi bir şey yoxdur ki. Yəni burada 5 nəfər əyləşib, amma 5 nəfər deyirlər axı bunlar. Bunlar çoxdurlar, bunların balacaları da var, yaşda böyükləri də var. Bu məsələdə, ona görə də medianın bu məsələdə fikri önəmlidir. Bu barədə geniş işıqlandırmaq lazımdır. Tək ona görə yox ki, bu dekabrın 3-ü Beynəlxalq Əlillər günü idi. Həm də ona görə ki, bu uşaqların gələcəyini hansı formada təmin etsinlər? İndi bir yer tapıblar, son 5 ildə, belə deyək, 6 ildə aparıb əldə etdikləri o 3-5 manatı yığıb icarəyə verməzdilər. Özlərinin bir yeri olardı, işlədərdilər də. İctimai birliyin xeyrinə əldə olunan əmlakların heç biri İctimai birliyin rəhbəri tərəfindən kənar adamlara satıla bilməz. Çünki o İctimai birliyin əmlakıdır. Yəni bu qanunda da birbaşa təsbit olunur ki, İctimai birliyin rəhbəri onun əmlakını öz xeyri üçün sata bilməz. İndi məhkəmələr də hesab edirlər ki, o yerinə toxunmasaq yaxşıdır. Və deyək ki, yox, İctimai Birliyə bu əmlakın verilməsi qanunsuzdur. Özlərini də sığortalamaqdan ötürü